Aleykum assalam ve Allah'a berekat. Kardeş Solveig deyir ki, yani bir kardeş elçi gelip bir bacıya ona o bacını vermiyorlar. Səbəb de olub ki, atası soruşub ki, oğlan qamətçi yoxsa əlxancı, kardeşin atası da həmin atanın tam əksini deyib. Ona göre kızı ona vermiyorlar. Bu bəla barədə ne deyə bilərsiniz? Həqiqətən de bu büyük bəladır. Yani bu kardeş düz vurulur ki, bu büyük bir bəladır. Yani Allah Resulü sallallahu aleyhi ve sellem buyurub ki: "İza etakum men tardawna dina ve hulqa fe zavucu fe in lem tuzavucu fe yekunu fitnetun fil ard ve fesadun." Allah Resulü sallallahu aleyhi ve sellem böyle bir hadiste hadis söylemiştir ki: "Eğer sizin yanınıza bir kimse gelirse onun dininden ve ahlakından razınızsa onu evlendirin. Eğer evlendirmezseniz o zaman yerde fitne fesat yani baş verecektir. Ve kapıya gelen oğlanın dinini ve əqidəsini bakmak lazımdır. Sünnə üzerindedir mi, sünnə əməl edir yoxsa yox. Ama əxlaqına bakmak lazımdır. Ama ki soruşursan sen qamətçisən, əlxancısan, yoxsa nə bilim nəsən. Bəli, mən razıyam. Eğer bir insan təkfirçi, xavaricdirsə ve açıq aşkar bidət əhlindənsə, yani cürbəcür zəlalət firqələri var, cəmaatı var. Bəli, verməsin. Çünkü o bidət əhlinə verməkdənsə, elə verməsə daha yaxşı olar. Ama elhamdülillah kardeş gelirse ve ehli sünnet ise selef salihin etiqadını daşıyır ve zahiren ehli sünnet alametleri var ve elhamdülillah zahiren salih insandır. Ola bilər, yani bugünkü məsələdə ya qamətin mövqeyini dəstəkləsin, ya məsəl üçün ya Adil qardaşı mövqeyini dəstəkləsin və ya da ki, ya da Əlxan qardaşın belə deyim, mövqeyini dəstəkləsin. Yəni dəvət baxımından və ya da ki, bu mənhəc baxımından. Yəni bundan ötürü ona qız vermək, buna qız vermək, o belədir, bu belədir, bu düzgün deyildir. Çünki bu böyük bir fəsadlara, yəni qapı açır. Böyük bir fəsadlara qapı açır. Və hətta bəzi hallarda mən deyərdim ki, yəni görürsən ki, hansısa camatdan deyilsə və evlənəndən sonra görürsən boşanmalara da yəni səbəb olur. Yəni tutam ki, biri qızın atası tutam ki, qamətin mövqeyini dəstəkləyirsə və bu yəni bu qızını verib tam ki, bu fitnədən əvvəl və hal-hazırda tam ki, kürəkəni o mövqedə deyilsə, hətta qızını, uşağını götürüb belə gətirib öz evinə ki, mən boşandırıram, sən artıq belə yoldaşın yox uşağı. Mən bu şəxsən bu hala mən şahid olmuşam, yəni bu yaxınlarda, yəni belə bir proses var. Mən dedim, qardaş, gedin atasına deyin ki, Allahdan qorxsun. Qardaş, bu nə deməkdir? Yəni, ya qamətçi olacaqsın, ya qızı boşandıracaqsın, ne deməkdir? Bu, harada var bu şey, qardaş? Yəni, biz o evlənəndə bu fitnələr, bu fəsadlar yox idi. Yəni, hər gün bir fitnə çıxacaq deyə ailələr dağıtmaq lazımdır. Yəni, o valideynlərə üzüm tutub deyirəm ki, yəni öz, belə deyim, hansısa bir kəsin, yəni mötəbər bir elm tələbəsinin belə mövqeyini dəstəkləyirsə, bundan ötəri öz qızının, öz oğlunun ailəsini dağıtmasın, Allahdan qorusunlar. Yəni bu ailə dağıtmaları onların başında böyük bir problemlər açacaq və gələcək böyük bir fəsadı yaratmış olacaqlar. Ona görə Allahdan qorusunlar. Yəni əgər bacarırsansa haqqı çatdırmaq Quranla, sünnə ilə, dəlillə çatdır. Amma yox, bacarmırsansa, yəni öz kör-körana təqlid edirsənsə, öz kör-körana təqlidi də öz qızından istifadə edib ya bu rəydə olacaq ya da qızımı boşandıracam deməkdən Allahdan qorxsun. Elə bir şeylər eləməsinlər. Bu boşandırmaları, bu ailə dağıtmaları onlar üçün böyük bir yəni problemdir. Qiyamət günü buna görə cavab verəcəklər. Mən üzümü o valideynlərə tutub deyirəm ki, bu məsələləri problem sayıb, yəni bu məsələləri özləri üçün qabardıb, özünə tərəf çəkməkdən ötürü ailə boşandıranlar birbaşa deyirəm ki, onlar yəni şeytanın dostlarıdır. Çünki şeytan yalnız ailə dağıdanlara öz tacını başına qoyar. Yalnız ailələri dağıdanların
Başına iblis öz tacını qoyur, necə məşhur hədisdə rivayətdə gəldiyi kimi. Və bu cür valideynlər bilsinlər ki, əgər onlar da bu ya mənim mövqeyimi dəstəkləyəcək, ya da ki, ailəvi boşandıracam, dağılacam, bilsinlər ki, onlar birbaşa Allah və Rasuluna itaat eləmirlər, onlar birbaşa iblisə, yəni itaat edirlər. Çünki o iblisin sevib və seçdiyi əməldir, ailə dağıtmaq. Allahdan qorxsunlar, sünnə üzərində olsunlar və əgər özü öz yolunu haqq sayırsa, qoyanda o haqqı dəlillə, Quran və sünnə ilə çatdırsın. Əgər çatdıra bilmirsə, öz qızlarından, qızlarından burada bu mənfəət baxımından istifadə edib ailələr dağıtmasınlar, Allahdan qorxsunlar. Allahdan qorxsunlar. Allahdan qorxsunlar o valideynlər, o atalar ki, bax bu cür əməllərə əl atırlar.